Niyə görə 31 mart soyqırımından eyni günə düşən çılpaq qızların videosu ondan daha çox səs saldı, yəni daha çox müzakirə obyektinə çevrildi? Ümumiyyətlə, sizcə bizim millət nə istəyir? Elə əslində bu videonda mən belə soyqırım adlandırardım. Əlbəttə bəlli olan bu 3 müşkətyor və Dartanyandan söhbət edirsiniz, çılpaq qız xanımlarla bağlı. Onu deyim ki, bu birinci dəfə, yəni birinci şey deyil ki, bizim prosto millətin səviyyəsi ona ölçülüb ki, eramızdan əvvəl də bu fahişəlik olub, indi olub, orta əsrlərdə də olub, ən böyük fahişə xanalar bəlkə də şərqdə olub, hərəm xanalar şərqdə olub. Yəni bu intim, yəni əlaqə gizli bir şəxsi bir məsələdir. Bu sadəcə olaraq əxlaq ictimai məhsul olduğuna görə bunların ictimailəşməsinə yol vermək lazımdır. Yəni çünki əxlaq elə bir şeydir ki, insan öz şəxsi məsələsində nə hərəkət edir, onun heç kimə aidiyyəti yoxdur. Şəxsi məsələdə, ancaq cəmiyyət içərisində bunu eləmək biraz absurd səslənir. Bu da ki, cəmiyyətlərin müəyyən qəbul etdiyi dəyərlərə görə ölçülür. Məsələn, Avropada da belə bir şey, əgər videolar olsa, buna normal baxarlar, heç bir dəfə baxarlar, keçərlər. Çünki hamının həyatında bu, yəni hər bir kişinin arzusu əslində seks arzuları vardır. Yəni ki, bunu gizlətmək olmaz. Kim ki, yalandan çıxıb orada, bütün kişilərin deyərdim ki, 50-60% bunu bəlkə də etmək istəyir. Sadəcə olur, gəlib müzakirə mövzusuna olanda cəmiyyət içində bunu demir. Çünki əxlaq ictimai, dediyim kimi, ictimai məhsul olduğuna görə heç kim hamamda paltarla çimmir ki, yəni ki, bunun heç bir şey əxlaqa dəxli yoxdur. Ona görə bu fərdi məsələdir. Sadəcə olaraq bunun ictimailənməsi cəmiyyətdə çox böyük ajotaja səbəb olur. Bu da onu göstərir ki, cəmiyyət seks arzularına acdır, yəni buna daha çox baxır. Yəni mən bunu qeyd edə bilərdim. Cəmiyyət 2 gündür günahkar axtarışındadır və sizcə biz günahkar axtarsaq bunu kimin üstünə atmalıyıq? Əslində mən deyim ki, cəmiyyətdə təkcə bu məsələlər deyil, digər məsələlərdə bayaqlaşmağa doğru gedir. Bunun ən böyük səbəbindən biri bəlkə də deyərdim mediyadır. Mediyada proqram axtarışındadır. Yəni yeni elə proqram axtarmalıdır ki, kütlənin damarına işləyən, yəni kütlənin emosional damarlarına işləyən, ancaq belə həssas mövzular ola bilər ki, çox baxış olsun. Yəni kapitalizm cəmiyyətində yaşadığımıza görə media işçiləri də ən çox belə videolardan deyək ki, ən çox baxış sayı əldə edirlər. Yəni bunları yayan ən çox media işçiləridir. Yəni belə deyərdim. Yəni, belə düşünürsünüz ki, bunların hamısının yayılmasında deməyim, yəni ümumiyyətlə günahkar olaraq medianı görürsünüz? Yox, günahkar cəmiyyətdir, mediada cəmiyyətin bir nümayəndəsidir. Yəni cəmiyyətdə sadəcə həmişə bu hadisələr baş verir. Dediyim kimi, qədim dövrlərdə də, orta əsrlərdə də, sadəcə olaraq bunu gündəmə gətirmirlər, işıqlandırmırlar. Sadəcə müasir dövrdə informasiya çoxluğu olduğuna görə cəmiyyət bunu daha çox alqılaya bilir və bu da çox bir ajitasiya səbəb olur. Ancaq deyərdim ki, yəni bu elə bir ciddi bir şey deyil ki, yəni hər bir kəsin, yəni özünün öz seks arzularını ödəmək tələbatı var. Bunu da ödəyə bilər, yəni fərdi şəkildə. Ona görə bəzən cəmiyyətimiz qınayır ki, əslində belə tipli tək fahişələri ictimailəşdirmək lazımdır. İndi bunları da ictimailəşdirəndə cəmiyyət bunun əleyhinə çıxır. Yəni fahişələri əgər cəmiyyət görmək istəyirsə, baxın da görürsüz. Yəni burada elə bir ciddi bir şey görmürəm yəni kimi.